Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Bütöv cəmazın torpaqlarını alıb, hansı puluna? Özənin xaldənikləri zaten hamısı. Buyurun, baxa bilərsiniz. Kanalımıza müraciət edən şikayetçi bildirir ki, video görüntüdə görünən ərazilər Allah şükür Paşazadəyə məxsusdur. O, əlavə edir ki, əhalinin yaşayış səviyyəsinin bu qədər aşağı olduğu bir vaxtda bu cür biznes quranlar az deyil. Ətraflı vətəndaşın öz dilindən dinləyək. Bağlar Allah şükür Paşazadənin bağlarıdır, Qusarda. İndi baxın, yaxınlaşdırıram. Bir zəhmət çəkib, bax salıb. Ah, bu Allah şükür Paşazadə böyük biznes qurub burada. Qusar rayonunun Bəcərqələ kəndinin ətrafında. Bütöv cəmazın torpaqlarını alıb, hansı puluna? Özənin xaldənikləri zaten hamısı. Buyurun, baxa bilərsiniz. Bu da Paşazadənin bizim axundumuza. Hektarların ucu bucağı yoxdur. Ha, pulları hara gedir? Dövlətin pulları. Sonra da deyirlər, büdcədə pul yoxdur. Uşaq pulu vermə. Qazi limit nə itələt cəmaata? İşıqa limit. Başın tərpədənə cərimə. Bax budur.